Fövqəladə Hallar Nazirliyi tərəfindən Türkiyədən dəvət olunmuş peşəkar klinik psixoloq və psixoterapevtlər Naziriyin mütəxəssislərlə birlikdə Vətən müharibəsi nəticəsində mənəvi psixoloji problemlər yaşayan vətəndaşlarımızın, o cümlədən uşaq və yeniyetmələrin psixoloji reabilitasiyasını davam etdirirlər. Ötən müddət ərzində ümumilikdə 1700 nəfərə yaxın Vətən müharibəsi iştirakçısı, qazi, şahid, ələsizü və Erməni terrorundan zərər görmüş digər şəxslərə, o cümlədən 140-a yaxın uşaq və yeniyetməyə 3600-dan artıq seans psixoloji yardım göstərilmiş Hazırda psixoloji yardım işi Bakı şəhəri və Şimal-Qərb bölgəsini əhatə etməklə Qəbələ şəhərində davam etdirilir. Bundan əvvəl Gəncə, Bərdəv və Lənkəran şəhərlərində də Fövqəldə hallar Nazirliyi tərəfindən psixoloji yardım xidməti həyata keçirilib. Xatırladakı ödənişsiz həyata keçirilən seanslarda iştirak etmək üçün Fövqəldə hallar Nazirliyinin 112 qaynar telefon xətti ilə əlaqə saxlamaq lazımdır.